olmaz. Geçebilmezsen gözle hele. Kesebilmezsen gözle hele. Tamam. Aa yok o kesebilmeyesin. Mesela sen buradan ama ki buradan keşme okuda diyansan da oradan keşme. Gel kaydak dalan ya. Sağ ol kaydak be. Aynen. Gel pırasa atmışsak kesme olmuyor. Sezon düşməliyor abi. Bir dəfə də çəkilmiş o. Buraları şey yuva var. Sən buralar sən ora kimi belə hündürlükdə yuyursan. Ta. Esta kapka. Buna ehtiyatlı ol ha, sürüşmə. Bak hamamın biri buradır. Diğerine bak hamamın oradadır. Fayda dəhşət çoxdur. Burada necə keçəcəyik bunu? Çox da sayərdim lan. Bayaqdan əziyyətlə keçirik, gəlirik, axırıncı yol. Axırıncı. Bayaq hələ yolda axırıncıdır. Ola bayaq oranı keçirik. Amma yoxdur, yəni sağlarmış. Sürprizlər bizi burada gözləyirmiş. Başqa variant da yoxdur, bayaq qalır. Zahar keç, buranı keçməliyik indi. Çay həddindən artıq çoxdur. İsti su. Qaynar. Geri səri orada soyunmağa yer var. Əlimizi orada dəyişəcəyik. Ha? Gerçek oran gerçek oran. Oy bitti o bu nedir? Sen girsen su durma. Gölde küçüklü su gelir. Bir de pencereden saya baksa. O şey var ya tüyü var. Tüyü boyatıp doğacak o suyunu. Kaynar su ağıma gelmez değil. Aslında tüyü. Aynımız değişen. Sen soyun ve patalları var oradan. Ahli mıklar var arkanda. Başka bir yolda mıka değer. Arkanda. Bak, kayalıkların arasında ayakta demeli olan. Şimdi Mehmet Merlin'i soğuyunur.
Bura əvvəl pis gündəydi ki, buranı düzəltdilər sonradan. Valla kən. Buranı görə nə qəşəng düzəldiblər. Görürsən? İndi bu arxadaydı şey. Yuxarıda orada şey var idi. Şirik. Işıq yanırdı burada. Ha gördüm içeride peç var. Gördüm. Oo evin kruşası var. Ne yaxşı geldim var. Hiç arkaya gitmek istemirdim ki ben. Ne var peçada? Yakmak için yerdir. 2 mertebeli iz buş. Kala çek oranı da ne? Elə düzeldiler ki şirik özleri qəsdən ki ikinci mertebe de adamı yatabilsin. Ne istirahat edersin görürsən? Hədət klonka nəzərdə ki, damlasın. Həvəsi. Telefona düşmür, ayıb ki. Aa, görsən hər telefonda, zaa. Şəlalə. Nə var, görsən?
Hə, şey, su tökünəndə gəlir.